ə əbudu mukhlison lehu dinī Bismillah və səlat və salamə alə rasulilləh əmmə bəəd sual verilir ki Assalamu aləykum mən 3 il bundan əvvəl sinirlə bağlı mədəmdən müalicə götürmüşəm o vaxtdan bəri nə vaxt diqqət etməsəm yenidən ağrılar başlayır Bunun üçün 3 ildir ki Ramazan ayında oruç tuta bilmirəm. Kəffarəsini isə əlimdən gələn qədər ödəmə ödəməyə çalışıram. Amma düzgün edirəmmi heç bilmirəm. Xəstə olduğuna görə oruç tuta bilməyənlər sonra qəzasını tutmalıdırlar. Mənim xəstəliyim isə belə görünür ki, ömür boyu qalacaq. Mən nə etməliyəm? Mübarək Ramazan ayı da yaxınlaşır. Cəmaət sevinəndə mən hüzünə boğuluram. Va alaykumussalam və rahmetullahi və bərəkatu. İnşallah Allah Subhanahu sizə tam şifa versin. Allah köməyiniz olsun. Ocu qaldı orucun hökmünə ümumiyyətlə xəstə adamların hökmü Ramazan ayında iki qismə bölünür. Bir var xəstəliyi daimi olanlar, bir də var xəstəliyi keçici olanlar. Məsələn, bir insanın xəstəliyi müvəqqəti xəstəlikdirsə, zökəm kimi, qrip kimi vəsailəri bu insanlar Ramazan ayında bu da 3 hala bölünür. Əgər oruç tutmaq onlar üçün heç bir çətinliyi yoxdursa və onlara heç bir zərər yoxdursa, bu zaman oruç tutmalılar, çünki onların oruç tutmamağa heç bir üzrü yoxdur. İkinci qism insanlar isə oruç tutmaq onlar üçün çətindir, amma onlara heç bir zərəri yoxdur. Bu qism insanlar üçün də oruç tutmaq məkruddur. Yaxşı olar ki, oruç tutmasınlar və sağalanda qəzasını tutsunlar. Üçüncü qism insanlar isə və ya da üçüncü qism xəstəlikdə isə oruç tutmaq həm onlar üçün çətindir, həm də zərəri var nə yəni, xəstəliklərinə pis təsir göstərir və bu insanlara da oruç tutmaq haramdır. Gözləməlidirlər, xəstəlikləri sağlandan sonra tutmadığı günlərin əvəzinə qəza tutmalıdırlar. İkinci qism insanlar isə xəstəlikləri daimi olan insanlardır. Və ya hətta xəstəlikləri heç vaxt sağalmayan insanlardır. Bu növ insanlar Ramazan orucunu tutmurlar, ancaq oruç tutmadığı günlərin əvəzinə hər gün bir kasıbı yedizdirirlər. Bu həmçinin yaşlı da insanlara da aiddir. Yaşları çoxdur və oruç tutmağa acizdirlər. Həmin insanlar da tutmadığı hər günün əvəzinə bir kasıbə yedizdirirlər. Və bir kasıbə yedizdirmək də istəsələr hər gün bu əməli eləyə bilərlər. Və hətta istəsələr də Ramazan günlərinin sayı qədər, məsələn, 29 nəfər, 30 nəfər bir yerə yığıb hamısının yeməyini verərlər, bir günlük və hətta hamısına iftar verərlər. Və bu da onların bütün günlərinin əvəzinə kəffarə sayılır. Doğrusunu Allah bilir.